Bugün əziz müəlliməmiz, sevimli rəssamımız Afaq Hüseynovanın emalat xanasındayıq. Afaq xanım, xoş gördük sizi. Mən sizi həmişə şadım sizi görməyə. Gəlin, özümü təqdim eləyim. Yaradıcı Qadınlar İctimai Birliyin sədri, rəssam, xoreograf, incisənət fəlsəfə doktoru Afaq Hüseynova. Bugün mənim gözəl qonaqlarım Elnur ilə Aygündür. Mən onları 10 ildən artıq tanıyıram. Həmişə onlara heyran qalıram ki, necə bunlar hərəkətdədir, bunlar canlıydılar, bunlar hər şey öyrənmək istəyirlər. Baxmayaraq gözləri artıq gözəl bir sənətkardırlar. Yenə də hansısa bir təzə bir peşəni, sənətlə bağlı, təzə bir texnikanı həmişə canla başla bunlar əl tutur ki, biz də istəyirik. Biz bunlarla bir neçə proyekt eləmişik və mən görmüşəm ki, təkcə özləri yox, bunlar çalışıb başqa da cavan uşaqları, qızları cəlb edirlər və onları öyrədirlər, onlara dəstək olurlar. Yəni bu çox gözəl, demək olar ki, cəmiyyətdə bizim Azərbaycanda bu çox gözəl bir xasiyyətdir ki, təkcə özləri üçün yox, onlar istəyir ki, ətrafı da uşaqlar öyrənsin və daha da çox adam olsun. Bir də xoşuma gəlir ki, bunlar demək olar ki, sənətkardırlar, böyük sənətkardırlar. Bunlarda xeyli ideyalar olur, özləri layihə eləyir. Görürəm ki, Zəhra Qayev xanım, gəlin bu layihə eləyə, gəlin bizdə belə bir adamlar var, hansı ki bunu istəyir, gəlin bunlarla bir iş görək. Yəni, çox yaxşı inisiativli qızlardır və Allah eləsin ki, bunlar davam eləsin, siz davam eləyəsiniz və sizin işiniz davam olsun. Təşəkkür edirik, Afaq xanım. Sizin emalat xananız həmişəki kimi ecazkardır, sehridir, düşmüşük yenə də emalat xananın və biz sizinlə fəxr edirik. Azərbaycan xalqının belə gözəl sənətkarı var, Afaq xanım kimi. Allah sizə uzun ömür, can sağlığı versin və nə yaxşı ki, siz bizim müəlliməmizsiniz. Çox sağ olun. Təşəkkür edirik. Sağ olun. Artdı və Azərbaycan kanalına böyük uğurlar arzulayım. Təşəkkür edirik, Afaq xanım.